Rusiyanın əməkdar artisti Zara Muqoyanın Azərbaycana gəlişi hələ də geniş müzakirə olunur. Ermənistan doğumlu müğənni Emin Ağaları və Mehriban Əliyevaya məxsus şirkətlərin sponsorluğu ilə iyulun 26-dan 29-una qədər Bakıda keçiriləcək Jara 2018 musiqi festivalında çıxış edəcək. 10 illərdir Ermənistanı və erməni xalqını düşmən obrazı kimi təqdim edən, nifrət aşılayan Azərbaycan hökuməti və media qurumları Muqoyanın Bakıya gəlməsini tolerantlıq və qonaqpərvərlik adlandırır. Jara Festivalının təşkilat komitəsi bu haqda belə deyir, stat. Bizim ölkə dialoq və əməkdaşlığa açıqdır. Müxtəlif millətlər və mədəniyyətləri təmsil edən, insanları birləşdirən meydançadır. Məlumdur ki, incəsənətlə idman siyasətdən kənar sahələrdir. Onlar insanları yaxınlaşdırır, konsolidasiya edir. Statın sonu. Bizə böhtən atan yazların böyük əksəriyyətinin arxasında erməni qulaqları görsənir. İnsan haqları tələbi ilə aksiya edən vətəndaşları və ya azad medianı təhqir edərək ermənilərə işləməkdə günahlandıran hökumət mediaları da dalğasını Jara festivalına görə dəyişib. Azərbaycanın mədəni həyatında möhtəşəm və əlamətdar hadisəyə çevrilən Jara Beynəlxalq Musiqi Festivalı. Nəzərə alınmalıdır ki, Azərbaycan dövləti və xalqı heç bir ölkəni və ya xalqı, o cümlədən də erməniləri özünə düşmən hesab etmir. Həm ermənilər, həm də azərbaycanlılar eyni coğrafiyanı bölüşürlər və gələcəkdə də dinc yaşamağa məhkumdurlar.